siyasi müzakirələr Azərbaycan telemekanından çoxdan yığışdırılıb. Olan qalanlar da bəsit müzakirə imitasiyasından başqa bir şey deyil. Qonaq otağı və mətbəxlərdə aparılan siyasi müzakirələri isə şərti olaraq iki növə ayırmaq olar. Birincisi, müsahiblərdən biri hakimiyyətin açıq-aşkar yalan danışdığını, büdcəni və vətəndaşlarını soyub taladığını və ölümə məhkum elədiyini deyəndə, digər müsahib cavab verir ki, bunların hamısı ağ yalandır. Azərbaycanda analoq olmayan inkişaf var. Ölkə çiçəklənir. Deyilənlərsə boş-boş söz və şikayətdir. Və salam. Belə müzakirələrdə cavabın ikinci variantı belə olur ki, dediklərinizin hamısı doğrudur. Amma nə etməli? Hər xalqı onun layiq olduğu hakimiyyət idarə edir. Hər xalq öz hökumətinə layiqdir. Bax bu son, geniş yayılmış aforizmin üzərində biraz gəzişmək istərdim. Bu ifadə milyonlarla soydaşı bir yana, öz hüququnu müdafiə etmək üçün sözləməkdən belə qorxanlar üçün darlı bəhanədir. Bu ifadə həm də öz vətəndaş mövqeyini bildirməkdən qorxanlar, qorxduğunu etiraf etmək istəməyənlər üçün yaxşı bir bəhanədir. Belə sözlərlə bu cür adamlar məsuliyyəti xalqın boynuna atırlar. Korrupsiyanı öz siyasətinin əsasına çevirən bu hakimiyyətə güya layiq olan xalqın. Belə adamlar üçün xalq pisdir. Çünki öz hüquqlarını tələb etmək istəmir, etiraz etmək, mübarizə aparmaq, cəsarət göstərmək bahasına belə yaxşı yaşamaq istəmir. Onlar, belə adamlar isə yaxşıdır. 3 yol. Tək başına heç nə etmək mümkün olmadığı üçün isə belə deyən adamların bu yolları var. 1. Baş əyib itaat etmək. Bu zaman susmaq da olar, taleyindən giləylənmək də. 2. Millət dərdini özünə dərd eləməmək, rahatlanmaq və hətta həyatdan zövq almaq. 3. Bu isə İkincinin məntiqi nəticəsidir. Rüşvət alanlara, yalancılara, saxtakarlara, dövlətdən və soydaşlarından oğurlayanlara qoşulmaq və maddi rifah içində yaşamaq. Nə demək olar? Dırnaqarası əla fikir. Hətta demək olar ki, ideologiyadır. Bu dırnaqarası ideologiya layiq olduğu hökumətə sahib olan xalq barədə deyilmiş aforizm əsaslanır. Amma bir məsələ də var. Xalq haqqında deyilən və geniş yayılan bu ifadə hardan yaranıb? Məşhur fransız yazısı və filosofu Charles-Louis de Montesquieu qanunların ruhu barədə əsərində yazırdı ki, hər xalqın qanunları millətin ümumi ruhuna uyğundur və əxlaqından qaynaqlanır. Hər xalq qismətinə layiqdir fikri də buradan gəlir. Bəlkə də doğru olan bu fikrin 2 əsr yarımlıq yaşı var. Amma burada hökumət barədə heç nə deyilməyib. Rus dilçisi Serov ensiklopedik lüğətində yazır ki, xalq və hakimiyyət barədəki bu ifadə Sardinya krallığının Rusiyadakı səfiri Yazar Joseph de Maistre'in məktubundan götürülüb. Rusiyada 15 ilə yaxın yaşayıb, hətta Rus ədəbiyyatına təsir edən Sardinya səfiri 1811-ci ildə öz hökumətinə yazdığı məktubunda Montesquieu-nun qismətinə layiq olan xalq barədəki məşhur ifadəsini ehtimal ki, təhrif edib. Lüğətin şərhinə görə bu ifadənin mənası belədir. Əgər hökumət pis, əxlaqsız, yalancıdırsa, bunun günahı hökumətinə nəzarət edə bilməyən və onu başının üstündə saxlayan vətəndaşların özlərindədir. Ən azı, Koreya xalqına münasibətdə bu ifadə düz deyil. Axı bu, yarım əsr bundan əvvəl ikiyə ayrılmış eyni xalqdır. İndi Koreya xalqı hansı hökumətə layiqdir? Cənubdakına yoxsa şimaldakına? Bəs 25 il bundan əvvələ qədər ikiyə bölünmüş böyük Alman xalqı hansı hakimiyyətə layiq idi? Şərqi Almaniyadakı kimi totalitar, yoxsa Almaniya Federativ Respublikasındakı kimi demokratik hökumətə? Bəs Misir xalqı hansı hökumətə layiqdir? Axı de Montesquieu və de Maistre-a inansaq, o mübarəkin hakimiyyətinə layiq idi. Bəs indi? Yox. Burada nəsə düz gəlmir. Axı ola bilməz ki, bir kəlam, bir fikir eyni bir vəziyyətdə işləyib, digər eyni vəziyyətdə işləməsin. Axı dəyişməyən, heç kimin dəyişə bilməyəcəyi məntiq və fikir qaydaları var. Amma o da düzdür ki, avam və axmaq adamlar üçün nə qayda, nə qanun? Rus filosofu və millətçisi, yazısı və publisisti, monarxist və ax hərəkatın tərəfdarı olmuş Rusiyadakı kommunist hökumətin qatı düşməni İvan İlyin hər xalq öz hökumətinə layiqdir ifadəsini vicdansızlıq və axmaqlıq adlandıraraq yazırdı. Xalqın ağlı başındadırsa və hökuməti özü azad yolla seçibsə, o doğrudan da öz hökumətinə cavabdehdir və heç şübhəsiz ki, işğal, müdaxilə,
hücum, yalan, baskı, zorakılıq və inqilabi terror olmasa, dinc, uzunmüddətli milli inkişaf olsa, xalq ilə hökumətin arasında bir harmonik bağlılıq və oxşarlıq əmələ gəlir. Bolşevik hakimiyyətini Rusiyanın ən dəhşətli hakimiyyəti, ən qorxulu düşməni hesab edən İvan İlyin qəzəblə soruşurdu. Xalq necə olmalıdır ki, belə laqeyd yanaşmaya, belə alçaldılmağa, belə idarə olunmağa layiq olsun? Sovet quruluşundan xəbərdar olan Rus insanının Rus xalqı öz kommunist hakimiyyətinə cavabdehdir, bəyəndiyinə ya da dözdüyünə görə. Deməsi, bağışlanmazdır. Sovet quruluşunu gözü ilə görən, tanıyan insan başa düşür ki, bugünkü Azərbaycan hökuməti də, Rusiya, Özbəkistan, Türkmənistan, Qazaxıstan hökumətləri də Sovet hökuməti kimi bir şeydir. Sovet rejimindən fərqləndirən bir iki xırdapara yaxşı cəhəti var. Məsələn, şəxsi mülkiyyətə, ticarətə icazə verib. Məscidlərin hamısını bağlamayıb. Xaricə get-gəl var. Amma Azərbaycan hökumətinin Sovet hökumətindən fərqli xeyli daha pis cəhətləri var. İqtidardakıların imtiyazları nəhəngdir. Kasıb küsubun, xalqın böyük hissəsinin hüquqları və qanun isə yox dərəcəsində. Axırıncı sual. Yaxşı, Azərbaycan xalqı hansı hökumətə layiqdir?